Ben sana. Durmamışım. Buradayım komandir. Yaxşı. Get dincəl. Sabahki döyüşə yorğun başlamaq olmaz. Deyəsən sabahki döyüş üçün narahatsın. Bəs sən? Mən həmişə döyüşdən qabaq öz əsəblərimi əl almağı bacarıram. Düzün de əziz. Sabahki döyüşdən ağlını nə kəsir? Əminəm ki, sabah biz qalib gələcəyik, bu mənim üçün çox vacibdir. Niyə? Çünki mən öz zabit namusumu hər şeydən üstün tuturam.